Mən Qafurov Məcidə, mənim oğlum Yunusov Ağabek, Payar tumanındakı 75-ci məktəbdə 8-ci sinifdə oxuyurdu. Keçə hojatxonaga barıb kirətkəndə zvonok çalınıb, dərs başlanıb qaldı. Matematika fəni ekən. Ustad, nə üçün dərsə keçikdin deyə qolda tayağı var ekən, ayaqlarına urubdu. Bir də görəcəksən, iki oy ekən. Oyaqlarım mamatalaq bu pukarıp gitken. Bana kuruyuzlar. Ne insaflar şiddet ve muradı mı? Ustazlarına urmayın mağlam dese ondan batar urupti. Bitti tayağı sınıp getip ikincisini op urupti. Sınıfdaki kızlar bollardı aldı da şarmandasın çıkardı. Aya, benim mağlam şuna şuna urdu. Hojatxonaga borib kelayotganda darsdan gartakkina kechikdik, hali endi boshlangan ekan dedi. Nima uchun uradi? Men bolalarimni maktabga o'qish uchun jo'nataman. Ustozdan dars olsin, ta'lim olsin deb. Men ustozlarni ursin deb maktabga jo'natib qo'ymaydi hech kim bolasini. Nahotki shunchalik vahshiy darajada urish shunchalik mumkinmi? Buni chorasini ko'rayotgan bir inson bormi? Chorasini ko'ringizlar. Bu bunaqa vahshiy ustozlar bizlarga kerak emas.